Давид Петрович, может ли у одного и того же ребенка быть диагностирован одновременно аутизм и церебральный паралич? Мы встречаемся с такой ситуацией, что у ребенка есть проявление и аутистического спектра, и детского церебрального паралича. Вопрос о том, о диагностике одновременной тех или иных состояний, это зависит от, в очень большой степени от страны, в которой проводится диагностика. В разных странах это происходит по-разному. Но, да, может быть, у одного и того же ребенка и органические поражения, которые приводят и к аутическим чертам, и к проявлениям детского церебрального паралича. Deməli, əziz tamaşaçılarımız, baxın, elə bizim o qorxduğumuz cavabı da, ehtiyat etdiyimiz cavabı da David bəy bizə söylədi. Deməli, eyni uşaqda həm serebral iflicin, deyək ki, xəstəliyindən olan əlamətlər, eyni zamanda da autizmin əlamətlərini hiss etmək olar, yəni görmək olar. Yenə də deyirəm, əgər sizin uşağınız, bildiyiniz kimi serebral iflicdən əziyyət çəkirsə, bu artıq belədir və bunda heç bir irəliləyiş olmayacaq. Həkimə niyə gedək, əlavə xərclər niyə olsun? Sadəcə olaraq deyək ki, evdə 4 uşaq var, birində serebral iflic var. Allahın verdiyi bir, deyək ki, bir ailəmizə gələn bir bəladır. Düzdür, bəlanı Allah vermir, bəlanı biz özümüz tapırıq. Allah bizə yalnız və yalnız şəfa göndərir. Yəni, bununla barışan ailələrimiz var. Amma o ailələrimizin diqqətinə çatdırmaq istəyirəm ki, siz bununla barışmayın. Çünki bu uşaqların daha da yaxşılaşması mümkündür. Bugün tibb də inkişaf edib, bugün reabilitasiya mərkəzləri çox gözəl inkişaf edib, bugün gördüyünüz kimi ölkəmizdə, məsələn, dünyaca məşhur olan İsraildən gələn belə mütəxəssislər var. Biz, bax, bu mütəxəssislərin geniş təcrübəsindən istifadə edib, uşaqların yaxşılaşması üçün əlimizdən gələni edə bilərik və siz bunu etməlisiniz.